Salam, hər kəsi xoş gördük. Mən Taymin İbtidai sinif bölməsi üzrə Azərbaycan dili fənnindən təlimçisi Aqil Əliyev sizinlə bu videomuzda bu yaxınlarda dərc olunmuş İbtidai sinif sınaq toplumumuzdan, ümumi sınaqlar bölməsindən 18-ci sınaqdan səhifə 227-də suallardan birinə baxacaq. Deməli, sual belə deyək, burada morfologiya ilə bağlı iş aparır. Qeyd edim ki, biz bu sualımızı da MİQ imtahanı çərçivəsinə uyğun hazırlamışıq. İlk növbədə sualı diqqətlə oxuyuruq. Hansı cümlələr düzəltmə sifət işlənməmişdir? Yəni, biz burada bu cümlədə iki iş aparmalıyıq. Deməli, cümlədəki sifəti müəyyən eləməliyik, sual isə onun quruluşunu təsdiq etməliyik. A bəndini oxuyuruq. Direktorun aydın danışmağı zaldakıları məftun eləmişdir. Burada aydın sözü bizi çaşdırmasın qətiyyən, çünki o hərəkətin qabağında olduğu üçün zərfdir, yəni bundan söhbət gedə bilməz. Buradakı sifət zaldakılar sözüdür. Bilirik ki, daki şəkilçisi istisnasız olaraq sifət düzəldir və burada da müəyyən elədik ki, bu söz quruluşca məhz düzəltmə sifətdir. Deməli, A bəndi, mənim cavabım ola bilməz. Keçdik B bəndinə. İndiki ağlım olsaydı, onlara güvənməzdim. Burada da indiki sözü var. Q şəkilçisi də sifət düzəldə bilər. Buradan qeyd edək ki, Q şəkilçisi isim də düzəldə bilər. Biz sadəcə sual verməklə müəyyən edirik ki, o isim yoxsa sifət düzəldib. Burada da indiki ağlım hansı ağlım? Sualı formalaşdığı üçün sifət düzəldib. Amma quruluşca düzəltmədi. Deməli, B bəndə mənim cavabım ola bilməz. Qonşumuz xəbəri tez çatdırıb evdəkiləri sevindirmək istəyirdi. Bu cümlədə də evdəkilər sözü var. Yenə bayaqki A bəndə qeyd elədi ki, daki şəkilçisi istisnas olaraq sifət düzəldir. Deməli, bu sözdə düzəltmə sifətdir. Yəni, mənim cavabım ola bilməz. D bəndinə baxırıq. Asif bugünkü işlərini qaydasına qoyub, sabah yola düşməyi planlaşdırırdı. Burada ilk növbədə cümləyə baxan kimi burada bugünkü sifətini görürük, bugünkü sözünü və bəzən biz şəkilçiyə aldanıb sözün quruluşunu səhv edirik. Azərbaycan dilinin qrammatik qaydalarına görə biz mürəkkəb sözün üstünə leksik şəkilçi gəlsək, o söz yenə də mürəkkəb olaraq qalacaq. Yəni, söz heç bir halda mürəkkəb sözdən düzəltmə sözə çevrilməz. Və buradan bir qaydada yadda saxlayırıq ki, heç bir halda deməli, leksik şəkilçi həmişə sözün quruluşunu dəyişir fikri doğru deyil. Yalnız sadə sözün quruluşunu dəyişə bilər. Deməli, D bəndə nəyə məyən elədik? Məyən elədik ki, sözlər leksik şəkilçi olsa da, ondan əvvəlki hissə mürəkkəb olduğu üçün bu söz yenə də mürəkkəbdir. Deməli, bu variantda, bu cümlədə düzəltmə sifət işlənməmişdir. Mənim cavabım da məhz D bəndidir. Keçirik E bəndinə baxırıq. Yaxınlıqdakı kəndləri dolaşıb özünə müridlər, fədakar, döyüşçülər toplamaq istəyirdi. E bəndində isə hətta bizim iki düzəltmə sifətimiz var. Biri yaxınlıqdakı sözüdür, digər isə fədakar sözüdür. Bir daha qeyd edirik, qrammatik qaydanı yada saxlayırıq ki, leksik şəkil üçün olması heç də sözün həmişə düzəltmə olması demək deyil. Mürəkkəb sözlərdən sonra artılan leksik şəkil sözün quruluşunu dəyişmir. O söz olduğu kimi yenə də mürəkkəb qalır. Bu qədər. Hər birinizə bizi izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti video izahlarda görüşənədək.